Hər birinizi Azərbaycan Dövlət Aqrar Universitetinin ərazisindən salamlayıram və hesab edirəm ki, yaranmış vəziyyətdən bağlı olaraq dövlətimizin aldığı məhdud edici tədbirlərə ciddi riayət etməklə yaxın dövrlərdə yenidən doğma universitetimizin ərazisində sizlə əyani görüşəcəyik. Bugün eyni zamanda 31 mart dünyada yaşayan Azərbaycanlılar üçün eyni zamanda Matəm günü kimi qeyd olunur. O baxımdan ki, ölkə başçımızın 1998-ci ildən etibarən Azərbaycanlıların soyqırım günü kimi verdiyi fərmana əsasən 31 mart həmən tarixə təsadüf edir. O baxımdan da hər birinizə bu münasibətlə də başsağlığımı qəbul etmənizi xahiş edərdim. Bugünkü mövzumuz mülki müdafiə fənni üzrə fövqəladə halların təsnifatı və onların xarakteristikasıdır. Əgər xatirinizdədirsə, biz aktiv auditoriya dərslərini keçərkən fövqəladə hallar barəsində biz məlumat vermişdik və xatirinizdədirsə, mülki müdafiə fənninin özünə tərif verərkən qeyd etmişdik ki, sülh və hərb mənşəli fövqəladə hallar. Yəni, fövqəladə hallar mənşəyinə görə sülh və hərb mənşəli olmaqla iki yerə bölünür. Fövqəladə hadisələr nədir? Fövqəladə hadisələr hərbi arsenalın tətbiq edilməsi ehtimalı yarandıqda və yaxud da ki, tətbiq edildikdə bundan başqa təbii amillərin və digər amillərin təsiri nəticəsində insan həyatı üçün, onun sağlamlığı üçün, fəaliyyət sferası üçün böyük təhlükələr yaranan hadisələr adlanır. Fövqəladə hadisələr. Fövqəladə hadisələr dünyada çox intensiv baş verən proseslərdir ki, bununla nəticəsində insanların çoxsaylı tələfatı qeydə alınır. Aparılan statistikanın nəticəsi onu göstərir ki, göstərilən fövqəladə halların mənşələri arasında müqayisə apardıqda, yəni hərb və sülh mənşəli fövqəladə hadisələr arasında statistik müqayisə apardıqda, məlum olur ki, nəinki hərb mənşəli fövqəladə hallar, sülh mənşəli fövqəladə hallar insanlar üçün daha böyük təhlükə mənbəyidir. Professor Əhmədovun məqaləsində belə bir statistikaya rast olunur ki, 1900-1950-ci illər aralığında dünya üzrə aparılmış statistika onu göstərir ki, sülh mənşəli fövqəladə halların təsirindən insanların həlak olması, məhv olması hərb mənşəli fövqəladə hallardan 1,8 dəfə çoxdur. Statistik məlumatlar 1900 və 1950-ci illərə təsadüf edir və bir qədər diqqətli olsanız görərsiniz ki, həmən dövrdə dünyada iki cahan savaşı baş verib və müharibə amillərinin təsiri ilə insan tələfatının yüksək intensivliyi həmən illərdə müşahidə olunub. Ona baxmayaraq, hərb mənşəli fövqəladə hallar insan tələfatı baxımından sülh mənşəli fövqəladə halları qətiyyən üstələmir və təxminən ondan iki dəfəyə yaxın geridə qalır. İmumən fövqəladə hallar miqyasına görə xarakteriz olunur və altı yerə bölünür. Birinci, lokal, ikinci, obyekt, üçüncü, yerli, dördüncü, milli, beşinci, regional, altıncısı isə qlobal. Yəni, miqyas böyümə ardıcıllığı ilə deyilən formada miqyas baxımından təsnif olunur. Lokal qismli fövqəladə hadisələr hər hansı bir yaşayış evinin yaşayış mənzilində və yaxud da ki, istehsalat prosesində hər hansı bir istehsalat binasının bir hissəsində baş verən lokal tipli, yəni kiçik tipli fövqəladə hadisələrdir. Obyekt tipli fövqəladə hadisələr isə yaşayış binasında tamamən və yaxud da ki, istehsalat binasının tamamilə əhatə etdiyi fövqəladə hadisələrə deyilir ki, bu obyekt miqyaslı fövqəladə hadisələr adlanır. Yerli tipli fövqəladə hadisələr isə hər hansı bir yaşayış məskənini, hər hansı bir şəhəri və yaxud da ki, hər hansı bir rayonu, amma həmən şəhərin və yaxud da ki, rayonun ərazilərindən kənara çıxmamaq şərti ilə baş verən fövqəladə hadisələrə deyilir.
Region tipli fevkalade hadiseler ise bir neçə yaşayış məskanında, yani bir neçə inzibati rayonda və yaxud da ki bir şəhər və yaxud da bir neçə rayonda baş vermiş hadiseler adlanır regional miqyaslı fevkalade hadiseler. Milli miqyaslı fevkalade hadiseler ise ölkə ərazisinin böyük qismini əhatə edən fevkalade hadiselere deyilir. Sonuncu, global miqyaslı fövqəladə hadisələr isə artıq dövlət sərhədlərini tərk edərək bir neçə dövlətə eyni zamanda öz ağuşuna almış fövqəladə hadisələr qismində təsnif olunur. Fövqəladə hadisələr, fövqəladə hallar yaranma səbəblərinə görə bir neçə yerə bölünür. Bunlardan birincisi adlanır təbii xarakterli, ikincisi adlanır demek ekoloji karakterli, üçüncüsü adlanır texnogen karakterli, dördüncüsü isə adlanır deyək ki texnogen karakterli, ekoloji karakterli və dördüncüsü sosial, siyasi və yaxud da ki hərbi siyasi karakterli fövqəladə hadisələr. Təbii karakterli fövqəladə hadisələrdən mövzumuzu davam etdirək. Təbii karakterli fövqəladə hadisələr. Təbiət qüvvələrinin təsiri nəticəsində yaranan fövqəladə vəziyyətin təcəssüm etdirdiyi hadisələrdir. Yəni, təbiət qüvvələri burada əsas faktor olaraq insan və digər canlılar üçün böyük təhlükə mənbəyinə çevrilir. Təbiət qüvvələrinin təsiri nəticəsində meydana gələn fövqəladə hadisələrə deyirlər təbii fəlakətlər. Yəni, bu sırf olaraq təbiət qüvvələrinin təsiri nəticəsində meydana gəlir. Texnogen mənşəli fövqəladə hallar İnsan amilinin iştirakı ilə meydana gələn fövqəladə hallardır ki, bu istehsalat şəraitində, istehsal prosesində baş verən kənar çıxmalar, o cümlədən insan faktorunun icad etdiyi nəqliyyat vasitələrində böyük qəzaların baş verməsi bu proseslər texnogen mənşəli fövqəladə halları əhatə edir. Ekoloji xarakterli fövqəladə hallar isə ekoloji baxımdan yaranan problemlərlə meydana gələn fövqəladə hadisələrdir. Sosial, siyasi və hərbi siyasi istiqamətdə meydana gələn proseslər isə sırf bu cəmiyyətdə cəmiyyət, vətəndaş və dövlət amili arasında baş verən proseslər nəticəsində meydana gəlir. Təsnif etdiyimiz xarakterli fövqəladə hadisələrin birincisindən başlayaq. Birincisi adlanır təbii xarakterli fövqəladə hadisələr. Təbii xarakterli fövqəladə hadisələr özü özlüyündə onu yaradan təzahürlərdən asıl olaraq 8 yerə bölünür. Onun birincisi adlanır geofiziki təzahürlü fövqəladə hadisələr. İkincisi geoloji təzahürlü fövqəladə hadisələr. Üçüncüsü metroloji təzahürlü fövqəladə hadisələr. Dördüncü dəniz hidroloji təzahürlü fövqəladə hadisələr. Beşincisi, hidroloji təzahürlü fövqəladə hadisələr. Altıncı, insanlar arasında geniş yayılmış yolxucu xəstəliklər, yəni epidemiyalar. Yedincisi adlanır heyvanlar arasında yolxucu xəstəliklərin yayılması. Səkkizinci isə bitki aləmində, bitkilərdə yayılmış törədici xəstəliklər. İndi təbii xarakterli fövqəladə hadisələrin təsnifatında biz birinci geofiziki təsirli fövqəladə hadisələr barəsində söhbət etdik və onun birincisi adlanırdı geofiziki təzahürlü fövqəladə hadisələr. Bura nələr aiddir? Bura aiddir zəlzələlər və vulkan püskürmələri. Zəlzələlər. Azərbaycan Respublikası bütün ərazisi başdan başa zəlzəliyə meyilli olan zonalardır. Buna deyirlər seismik aktiv zona. Amma dünyada zəlzələlərin baş verməsi hələ eramızdan əvvələ təsadüf edir. Tarixçilərin apardığı tədqiqatlar nəticəsində ilk zəlzələ törədici amil kimi meydana gələn bu təzahürün əlamətləri Eramızdan əvvəl 2050-ci ilə təsadüf edir. Eramızda artıq elmin inkişafının
normal reislər üzərində aparılması ilə bağlı olaraq bugünə qədər Azərbaycan Respublikasının ərazisində də çoxsaylı zəlzələlər qeydə alınmışdır. Zəlzələyə meyilli zonalarımız əsasən hesab olunur. Şamaxı, İsmaillı, Şəki, Balakən, Gəncə, Göygöl və Naxçıvan Muxtar Respublikasının bir qisim ərazisi. Bu zona 12 ballıq şkalada 9 bal zəlzələlərin baş verməsi ehtimalı olan zonalar hesab olunur. Azərbaycanın digər əraziləri isə 8 bala dək zəlzələyə meyilli zonadır. Qeyd etdiyimiz 9 baldan yuxarı zəlzələlərin baş verməsi ehtimalı olan ərazilərimiz ümumi Azərbaycan ərazisinin 4-dən birini təşkil edir. Azərbaycan Respublikasının bütün əhalisinin 5-dən biri 9 baldan yuxarı təhlükəli olan zonalarda bu gün yaşayışlarını davam etdirir. Gəncə şəhəri, Azərbaycan Dövlət Aqrar Universitetinin yerləşdiyi Gəncə şəhəri zəlzələyə meyilli ən aktiv zonalardan biri hesab olunur. Hələ 435-ci ildə Gəncə şəhərində baş vermiş zəlzələ nəticəsində 100 minlərlə insan həyatını itirmişdi. Bundan sonra Gəncə şəhərində baş vermiş çox böyük zəlzələ, əgər xatirinizdədirsə, sizlə birinci mövzuda mülki müdafiə aktuallığı baxımından söhbət apararkən nəzərinizə çatdırılmışdı ki, 12-ci əsrin birinci yarısında, 1039-cu ildə Gəncə şəhərində baş vermiş zəlzələ nəticəsində Gəncə şəhərində 230 min insan bir zəlzələnin təsiri nəticəsində həyatını itirmişdir. Amma bununla da məsələ yekunlaşmır. Ötən əsrimizdə, yəni 20-ci əsrdə, 1935-ci ildə Gəncənin yaxın ətrafında yerləşən, bugün Samux, Göygöl, İnzibati rayonunun ərazisində yerləşən Zurnabad epicentr olmaq şərti ilə çox böyük dağıdıcı zəlzələ baş vermişdir. Azərbaycanın digər regionu, söz arası bir məsələni qeyd edeyim ki, bu günlər Azərbaycan Respublikasının paytaxtının Bakı şəhəri olmasını şərtləndirən xüsusiyyət özü zəlzələdir. Nədən? Çünki Şirvanşahların tarixi paytaxtı Şamaxı şəhərində yerləşib. Ancaq 17-ci əsrin ikinci yarısından 1667-68-ci illərdən başlayaraq, ardıcıl olaraq Şamaxı şəhərində zəlzələlərin baş verməsi, sonuncu olaraq isə 1902-ci ildə Samaxıda dağıdıcı zəlzələ prosesi baş verib, həmən proses nəticəsində şəhərin ardıcıl olaraq dağılması Şirvanşahların paytaxtının Bakı şəhərinə köçürülməsini şərtləndirib, sonradan isə Bakı şəhəri artıq ölkəmizin paytaxtına çevrilir. Bu baxımdan, ölkəmizin ərazisində zəlzəliyə meyilli aktiv zonaların miqdarı böyükdür və bu da regionda yeni dağ əmələ gəlmə prosesini şərtləndirir. Yəni, məlumdur ki, Qafqaz sıra dağları dünya tarixində, dünya dağlarının tarixində Cavan dağ silsilələri hesab olunur. Və bu Cavan dağ silsilələrində sözsüz ki, istənilən zaman yeni dağ əmələ gəlmə prosesi gedə bilər. Yeni dağ əmələ gəlmə prosesini şərtləndirən hadisə elə zəlzələnin özüdür. Zəlzələ yer altı qüvvələrin təsiri nəticəsində suxur yer dəyişməsi ilə müşahidə olunan proseslərin yer səthi üzərində titrəyişlərlə müşahidə olunmasıdır. Yeraltı qüvvələrin təsiri. Yeraltı qüvvələr nədir? Yerin dərin qatlarında toplanmış karbohidrogen tərkibli maye kütləsi, yerin dərin qatlarında yüksək temperatura malik olduğuna görə onu hüdudlandıran sərhədlərinə fiziki təsir göstərir. Görürsünüz mü? Hadisə adlanır geofiziki. Fiziki təsir onun çox sıx olması ilə, yəni az qisim ərazidə böyük kütlənin toplanması ilə bağlı olaraq bu qaz kütləsi həddən artıq yüksək təzyiqə malik olur. Həmən təzyiqlə onu hüdudlandıran sədlərə təsir göstərir. Eyni zamanda sıxılma nəticəsində və torpağın dərin qatlığında yüksək temperaturun mövcudluğu ilə bağlı olaraq bu kütlə həddən artıq yuxarı temperatura malik olur. Həmən temperatura malik olduğuna görə də
onu hüdudlandıran sətləri, eyni zamanda hətta daş suxurları belə əridərək öz məkanını tərk edir və proses başlanır. Yer səthinə təqribən paralel istiqamətdə hərəkət edən bu kütlənin təsiri nəticəsində yer səthi üzərində titrəyişlər meydana gəlir. Çünki həmən qaz kütləsinin önündəki izafi təzyiqin miqdarı həddən artıq yüksək olduğuna görə yeraltı suxurlara aktiv təsir göstərərək onları yer dəyişməyə sövq edir və bu proses zəlzələ prosesini yaradır. Bu proses elə bir məkana qədər davam edir ki, artıq hərəkətdə olan bu sıxılmış kütlənin qarşısında mane edici səth həmən hərəkət edən kütlənin növbəti dinamikasına imkan yaratmır. Onda həmən məkanda daxil olan kütlənin toplanması prosesi gedir. Həmən məkan adlanır zəlzələnin epicentri, yəni zəlzələnin mərkəzi. Həmən məkanın yer üzərinə perpendikulyar inikası isə adlanır zəlzələnin hipocentri, yəni torpaq üstü mərkəzi. Zəlzələlərin gücü bugün 12 ballıq şkala ilə ölçülür. Bu şkalanı ilk dəfə 1933-cü ildə Yahudi mənşəli Amerikan alim Richter icad etmişdir, amma 67-ci ildə İtalyan alimi Mercalli həmən şkalada bir qədər də düzəliş edərək Richterin yaratdığı 9 ballıq şkalanı artıq çevirmişdi 12 ballıq şkalaya. Amma həmən şkala onu icad etmiş şəxsin adı ilə bu gün də Richter şkalası adlanır. Richter şkalası zəlzələnin gücünü 12 ballıq sistemlə ölçür. Bu ölçmədə əsas şərait nədir? Yer səthi üzərində baş verən titrəyişlər rəqsi hərəkətdir. Və fizika elmindən bilirsiniz ki, rəqsi hərəkətin kənar rəqqasın kənar nöqtələr arası kənar nöqtələrinə deyirlər rəqsi hərəkətin amplitudası. Yəni kənar nöqtələr. Bu kənar nöqtələr arasındakı məsafəyə uyğun olaraq baş vermiş titrəyişin xarakterik gücü müəyyənləşdirilir. 12 ballıq şkalada 1 ballıq zəlzələlər hiss edilməyəcək dərəcədə zəif zəlzələlər adlanır. 2 ballıq zəlzələlər çox zəif zəlzələlər adlanır. 3 ballıq zəlzələlər adlanır zəif zəlzələlər. 4 ballıq zəlzələlər adlanır mülayim zəlzələlər. 5 balladakı olan zəlzələlər adlanır kifayət qədər güclü zəlzələlər. 6 ballıq zəlzələlər adlanır güclü zəlzələlər. 7 ballıq zəlzələlər çox güclü zəlzələlər. 9 ballıq zəlzələlər adlanır viran edici zəlzələlər. 9 ballıq zəlzələlər adlanır məhv edici zəlzələlər. 10 ballıq zəlzələlər adlanır dağıdıcı zəlzələlər. 11 ballıq zəlzələlər adlanır təhlükəli zəlzələlər. 12 ballıq zəlzələlər isə adlanır çox təhlükəli zəlzələlər. Zəlzələ prosesinin bu ardıcıllıqla təsnifatı heç də bütün ərazilərdə gücə görə eyni dağıntıların meydana gəlməsini şərtləndirə bilməz. O baxımdan ki, hipocentr ilə epicentr arasında olan suxur qatlarının tərkib hissəsi zəlzələ prosesinin ötürülməsində hamarlıq yüngüllüyü şərtləndirir. Bir müqayisə. 1999-cu il qonşu qardaş Türkiyə ərazisində avqust ayının 9-undan 10-una keçən gecədən başlayaraq zəlzələ prosesi 3 ay müddətində intensiv davam etdi. Baş vermiş zəlzələnin gücü 6.7.5 bal gücündə idi. Bundan bir il sonra, yəni 2000-ci il noyabr ayının 25-də Bakı şəhərində 41 kilometr dərinlikdə epicentr olması ilə zəlzələ 6.9 bal gücündə hiss olundu. Amma Bakı şəhərində baş vermiş zəlzələ nəticəsində şəhərdə bir dənə də olsun obyekt, bina dağılmadı. Amma Türkiyə ərazisində baş vermiş zəlzələlər nəticəsində 3000-dən artıq insan həyatını itirdi. Burada müqayisəli təhlil niyə məhz bu hadisələrdən qaynaqlanır? O baxımdan ki, eyni amplitudaya malik olan zəlzələ prosesi bir ölkədə bir cür, digər ölkədə isə təmiz başqa cür təsir göstərdi.
Bunda səbəb ondan ibarət idi ki, Abşeron yarımadasında, Bakı şəhərinin yerləşdiyi Abşeron yarımadasında epicentrlə hipocentr arasında olan suxur qatlarının bir qismi gilli palçıqlı olduğuna görə rəqsi hərəkətin yer səthində titrəyişləri amplitudası yüksək olsa da ancaq nisbətən hamar oldu və şükürlər olsun ki, ölkə əhalisinə o heç bir zərər verə bilmədi. Müqayisəli təhlil üçün deyim ki, 2013-cü ildə Zaqatala rayonu ərazisində baş vermiş zəlzələ nəticəsində həmən zəlzələnin gücü 6 bal həcmində idi. Xeyli sayda binalar dağıldı və bu proses öz-özlüyündə həmən rayonun yeraltı suxur qatlarının həddən artıq sərt olması ilə zəlzələ prosesinin ötürülməsində çox aktiv və dağıdıcı xarakter daşıdı. Zəlzələlər baş verərkən, zəlzələ bəri başdan deyib, bu məsələni də qeyd edeyim ki, zəlzələlər qəfləti hadisədir. Və zəlzələ əvvəlcədən proqnozlaşdırıla bilmir. O baxımdan da zəlzələ baş verməsinin əvvəlcədən xəbərdar edilməsi ilə insan amilinin qorunması istiqamətində heç bir profilaktik tədbirin görülməsi mümkün deyil. Amma zəlzələ təsirinin nisbətən insanlar arasında geniş yayılmasının qarşısını almaq məqsədi ilə müəyyən informasiyaları bilmək lazımdır. Zəlzələlər baş verərkən, əgər binanın aşağı mərtəbələrində insan onu bu hadisə ilə üzləşirsə, onda təcili olaraq binanı tərk etməlidir. Amma yuxarı mərtəbələrdə yerləşən insanlar isə binanın tərk etməsinə ehtiyac yoxdur. Çünki vaxt baxımından binanı tərk etmək üçün seçilmiş istənilən üsul zəlzələ prosesinin müddətini önləyə bilməz. O baxımdan da yuxarı mərtəbədə olan insanlar istər istəməz həmən binanın daxilində qalmalıdır. Ancaq bu zaman seçim yerini düzgün etmək lazımdır. Yəni, əgər yuxarı mərtəbədə insanı zəlzələ haqlayırsa, həmən binada ən ehtibarlı yerdə gizlənmək lazımdır. Ehtibarlı yer bina və konstruksiyada əsas barların birləşmə küncüdür. İkinci kateqoriya şamil edilir, əsas barlarda yerləşən qapı çərçivələrinin altı. Üçüncüsü isə əsas divar boyunca. Yəni, bildiyimiz kimi, bina və konstruksiyalar dayanıqlığını əsasən əsas divarlardan alır ki, o binaların yük aparan konstruksiyasıdır. Yük aparan hissəsidir. O baxımdan da əsas barların birləşmə küncü ən etibarlı mövqedir. Ondan sonra əsas divarlarda yerləşən qapı çərçivələri, üçüncüsü isə əsas divar boyunca yerləşmək lazımdır. Zəlzələlər baş verərkən, külli miqdarda, böyük miqdarda dağıntıların qeydə alınması ilə bağlı olaraq, səfərbər olunan mülki müdafiə qüvvələri zəlzələnin baş verdiyi ərazidə xilas etmə işlərini fasiləsiz, istənilən hava şəraitində aparmağa məcburdur. Amma xilas etmə işlərinin aparılması nəzərdə tutulur 7-10 sutka müddətində. O baxımdan ki, bu müddət keçdikdən sonra artıq uçqunlar altında qalmış ehtimal olunan insanların sağlıq durumu şübhə altında olur və artıq öz yaşayış durumunu itirmiş insanların dağıntılar altından ifunəti, bakterioloji vəziyyəti kəskinləşdirə bilər. Ona görə də ilin isti vaxtında xilas etmə işlərinin aparılması 7 sutka, soyuq vaxtlarda isə 10 sutka müddətində müəyyən edilir. Bundan sonra isə zəlzələnin dağıntıları, qalıqları bastırılır və ərazi qapadılır. İkinci geofiziki təzahür adlanır vulkan püskürmələri. Vulkan püskürmələri də dünya tarixinin qədim dövrünə təsadüf edən proseslərdir. Vulkan püskürməsi prosesi ilə zəlzələ prosesi yeraltı gedən proseslər baxımından bir-birinə çox oxşardır. Bayaqları qeyd etdiyimiz yerin dərin qatlarında dedik, temperatur çox yüksək olur. Təcrübələr göstərir ki, yer səthinin 100 km dərinliyində temperatur
1000-1300 derece Selsiyə çatır. Ve yerin derin katlarında bu temperaturun təsiri nəticəsində istər zəlzələ prosesi, istərsə də vulkan püskürmələri prosesi baş verir. Vulkan özü qədim Roma mifologiyasına görə od Allahı deməkdir. Yəni odun püskürməsi deməkdir. Vulkan elmi ilə məşğul olan elmə isə vulkanologiya deyilir. Vulkanların baş vermə prosesini sxematik olaraq nəzərinizə çatdırırıq. Yəni yerin dərin qatlarında toplanmış bu kütlə adlanır magma. Bu kütlə öz temperaturu və təzyiqi nəticəsində yerin üst qatlarına doğru hərəkətə keçir. Bu hərəkətə keçmənin əsas istiqaməti adlanır vulkan boğazı. Bu göstərdiyim hissə adlanır vulkan boğazı. Amma yer səthinə çatmamış müəyyən qisim təzyiq suxurlar arası qatlarda udulur. Suxurlar arası qatlarda udulur. Və magma əgər yerin səthinə çatırsa, o səthə çıxan, yəni yer səthinə çıxan həmən kütlənin axımı baş verir. Bu kütlə dedikdə nə nəzərdə tutulur? Magmanın yüksək temperaturu nəticəsində vulkan boğazı qarşısında olan daş suxur qatlarında özü ilə birgə əridələk yüksək temperaturda onu xəlitə şəklində yer səthinə çıxarır. Və yer səthində artıq lava meydana gəlir ki, bu da yer səthi ilə axmağa başlayır. Yer səthinə lavanın, yəni magmanın lava şəklinə keçməsi istiqamətindəki bu boğaz adlanır vulkan boğazı. Vulkan boğazı vulkanlar baş verdikdən sonra artıq yerdə, yer səthində gedən proseslər nəticəsində onun passivləşməsinə səbəb olan erroziya prosesi ilə şərtləndirilir. Ümumiyyətlə, yer kürəsində 817 vulkan boğazı mövcuddur. 817 vulkan boğazı mövcuddur. Hansı ki onların 20-ci əsr müddətində 650-yə yaxını aktiv olub. İndi biz od Allahı qismində vulkandan danışdıq və dedik ki, yer səthinə alovlu kütlə çıxır. Bəzi hallarda isə yer səthinə çıxan bu kütlə heç də alovla, lava ilə müşahidə olunmur. Bəzi hallarda bu tüstü şəklində, bəzi hallarda torpaq şəklində, bəzi hallarda isə palçıq şəklində çıxır. Palçıq vulkanları böyük təzyiqə malik olmayan, vulkan boğazında yaranan həmən maqmanın yer səthinə demək olar ki, çox aşağı təzyiqdə, zəif təzyiqdə çıxması ilə müşahidə olunur və Azərbaycan Respublikası palçıq vulkanlarının sayına görə dünyada birinci yerdədir. Ölkəmizin ərazisində əsasən Abşeron Yarımadasında, əsasən də Qobustanda 350-yə yaxın palçıq vulkanı boğazı mövcuddur. Təsəvvür edin, biz vulkan sözünü od tanrısı deməklə yer səthinə büskürən alovlu kütlənin insan faktoruna çox mənfi təsir göstərməsi barəsində söhbət etdik. İndi təsəvvür edək. Azərbaycan Respublikasında palçıq vulkanlarının çox olması ölkənin unikal coğrafiya malik olması ilə şərtləndirilir. Nədən? Çünki palçıq vulkanları Azərbaycan Respublikası ərazisində yer səthinə çıxan həmən gilli palçıqlı kütlə tərkibinə hopmuş karbohidrogen tərkibi onu bir sıra xəstəliklərin müalicəsi üçün aktual edir. Əsasən də revmatik xəstəliklərin müalicəsi üçün aktual edir. Allah Taala Azərbaycan Respublikasına vulkan baxımından da çox, çox ədalətli yanaşmış və ölkəmizə vulkanı da biz insanların müalicəsi üçün sanki bəxş etmişdir. Növbəti təbii xarakterli təhlükəli amillər qismində qəbul olunur geoloji təhlükəli təbii fəlakətlər. Bunlara nələr aiddir? Bunlara aiddir torpaq sürüşmələri, sellər və marxallar. Torpaq sürüşmələri. Yer səthinin üst qatında bütövlüyün itirilməsi ilə baş verən hadisələrdir.
Yəni torpağın üst qatında bütövlüyün itirilməsi hadisəsidir. Torpaq sürüşməsi müxtəlif ölkələrdə, dünyanın bir sıra ölkələrində baş verən labüd prosesdir. Amma torpaq sürüşməsini şərtləndirən nədir? Torpaq sürüşməsini şərtləndirən intensiv yağışların yağması nəticəsində bir sıra torpaq altı suxur qatlarının cilli palçıqlı olması ilə bağlı olaraq nəmliyin üst qatda qalmasıdır. Yəni, intensiv yağış yağma prosesi gedir, torpağın üst qatında olan elementlər nəmliyi udur, amma həmən torpaq qatının aşağısında yerləşən cilli palçıqlı zona nəmliyi qəbul etmir. Etmədiyinə görə, intensiv yağışlar nəticəsində yağmış nəmli kütlə torpağın üst qatında yığılıb qalır və bir qədər relyef baxımından bucaq altında olan ərazilərdə torpağın üst qatında izafi nəmliyin yığılması onun bütövlüyünün itirilməsini şərtləndirir və bu da torpaq sürüşməsi hadisəsidir. Azərbaycan Respublikasında 2002-ci ildə Abşeron yarımadasında Bayıl qəsəbəsində torpaq sürüşməsi hadisəsi qeydə alınıb. O cümlədən dəniz donanmasında baş vermiş sürüşmələr, bu proseslər ölkəmizin ərazisində təbii olaraq torpaq sürüşmə faktını ortalığa qoyur. Ancaq bəzi hallarda insan faktoru da torpaq sürüşməsinə bir növ şərait yaradır. Məsələ nədən ibarətdir? Əgər yamacda yerləşən relyefdə torpaq üstünə biz izafi əlavə yük veririksə, onda həmən yükün bünövrəsi daha etibarlı qatlarla birləşdirilməlidir. Təəssüflər olsun ki, bəzi hallarda tikinti prosesini apararkən bu hallara nəzarət edilmədiyindən, sürüşməyə meyilli olan zonada üst qat torpaq kütləsinə verilmiş izafi kütlənin təsiri hesabına torpaq sürüşməsi halı qaçılmaz olur. Bu da yol verilməzdir. Ümumiyyətlə, torpaq sürüşməsi hadisəsinin zəifləməsi, ehtimalın aşağı düşməsi məqsədi ilə yeganə üsul torpaq sürüşməsinə meyilli olan zonalarda kökləri mil istiqamətdə torpaq dərinliklərinə doğru inkişaf edən ağaclardan ibarət meşə örtüyü və yaxud da ki, meşə massivlərinin salınmasıdır ki, torpağın üst hissəsində mil kökün dərinə getməsi ilə saçaq köklər üst hissədə torpaq monolitliyini müəyyən mənada təmin edir və torpaq sürüşməsi ehtimalını azaldır. Növbəti geoloji təhlükəli təbii fəlakət adlanır sellər. Ölkəmizin ərazisi böyük miqdarda sel təhlükəli zonadır. Nədən? Bilirsiniz ki, ölkəmiz Qafqaz sıra dağları ilə əhatələnib. Yəni, yerli çaylarımız mənbəyini yüksək dağlıq ərazidən götürməklə, reliefin dəyişməsi ilə bağlı olaraq böyük bucaq altında enişə doğru hərəkət edir. Və bu da çay yatağında hərəkət edən su kütləsinin həddən artıq dinamik hərəkəti ilə müşahidə olunur. Yazda intensiv yağışların yağması, eyni zamanda qarın intensiv əriməsi, o cümlədən payız dövründə intensiv yağıntıların düşməsi ilə bağlı olaraq, dağ çaylarımızda bolsulluq yaranır. Bu bolsulluq da çay yatağında izafi su kütləsinin yaranması ilə bağlı olaraq, artıq yatağı tərk etmiş hala gəlib çıxır. Selə bir tərif verək. Sel su kütləsinin istiqamətlənməmiş hərəkətinə deyilir. Yəni o halda ki, su kütləsi istiqamətləndirilir, o insanlar tərəfindən idarə olunur. Bu və digər hidrotexniki qurğular vasitəsilə, arxlar, kanallar vasitəsilə su kütləsi idarə olunur, yəni istiqamətləndirilir. Amma o halda ki, su kütləsi artıq idarə olunmur, bu adlanır sellər. Sel təhlükəli regionlarda sel təhlükəsinin azaldılması məqsədi ilə bir sıra tədbirlərin, profilaktik tədbirlərin görülməsi ilə bu təhlükəni azaltmaq mümkündür. Proses nədən ibarətdir? Birincisi, çay yatağının yad elementlərdən təmizlənməsi. Yad element dedikdə nə nəzərdə tutulur? Bayaq qeyd etdiyimiz kimi, yerli çaylar yüksək dağlıq ərazidən öz mənbəyini götürərək, yüksək sürətlə enişə doğru hərəkət edir və məlumdur ki, dağ yamaçlarında mövcud olan əsasən meşə massivlərindən keçir. Ağaçların
müəyyən dövr ərzində özünü kütlələrdən təmizləməsi hesabına çay yatağına meşə elementləri düşməklə onun axıcılıq qabiliyyətini aşağı salır. Həmçinin iti axan çay kütləsi, su kütləsi, çay yatağında hərəkət edən su kütləsi özünün aktivliyi nəticəsində, dinamikası nəticəsində çay yatağının dibində suxurların müəyyən qismini üzə çıxarır. Sonra isə özünün sürəti nəticəsində onu hərəkət etdirərək çayın dar keçidlərini məhdudlaşdırır. Ona görə də yad elementlərdən təmizləmə dedikdə istər meşə massiv elementlərinin çay yatağına düşməsindən, eyni zamanda həmən sərt suxur elementlərinin, çay daşlarının dar keçidlərdən təmizlənməsi tələb olunur. Həmçinin yaşayış massivlərinin sel sularından mühafizəsi üçün çay yatağı ilə yaşayış məskəni arasında olan hissədə ötürücü arxların və yaxud da ki, kanalların çəkilməsi ilə sel təhlükəsini yaşayış məskənlərində azaltmaq mümkündür. Geoloji təhlükəli təbii fəlakətin sonuncu bəndi adlanır marxallar. Marxallar qar uçqunlarıdır. Yüksək dağlıq ərazidə ehtimal olunan təbii fəlakət növüdür. Ölkəmizin ərazisində Kəlbəcər rayonu, Qusar rayonu, Lerik rayonu, bu rayonlar qar uçqunları olan təhlükəli zonadır. Qar uçqunu prosesi nədən baş verir? İntensiv qarın yağmasından sonra atmosferdə temperatur şəraitinin müsbətə doğru kəskin dəyişməsi, qarın üst qatında intensiv əriməni təmin etməklə mailli olan istiqamətlərdə üst qatın bütövlüyünü itirir və qar uçqunu prosesi baş verir. Qar uçqunu prosesi müxtəlif ölkələrdə, dünya ölkələrində, o cümlədən Azərbaycanda da ehtimal olunan təbii fəlakət növüdür. Növbəti təzahürlü bizim təbii xarakterli fövqəladə hadisələr adlanır meteoroloji xarakterli təbii hadisələr. Bura nələr aiddir? Tufan qasırğalar, dolular, göy yurultusu, şimşək və yıldırımlar, həmçinin quraqlıq. Yer səthi üzərində hava axınının daimi sürəti mövcuddur. Çünki yer kürəsi fırlanır. Amma bu sürət bəzi hallarda elə bir qiymətə malik olur ki, o insan amili üçün böyük təhlükə törədir. Yer səthi üzərində olan havanın sürətindən asılı olaraq, Azərbaycan qrammatikasına, leksikonuna uyğun olaraq müxtəlif təbii fəlakət növləri meydana gəlir. Bunlardan birincisinə biz deyirik küləklər, ikincisinə deyirik tufanlar, üçüncüsünə deyirik qasırqalar. Mənbə eynidir, yəni yer səthi üzərində hava axınının sürəti bu məsələni şərtləndirir. Ümumiyyətlə küləyə tərif verək, külək intensiv hava axınına deyilir. Və bu hava axınının sürəti 1965-ci ilə qədər 12 ballıq şkala ilə, ondan sonra isə 18 ballıq şkala ilə küləyin sürətinə müvafiq olaraq ballıq şkala ilə müəyyənləşdirilir. Ölkəmizin ərazisində intensiv hava axınlarının daxil olmasının qarşısını hüdudlandıran maniyə Qafqaz sıra dağlarının mövcudluğudur. Yəni, ölkəmizin ərazisində yeni sistemli ölçü şkalasına görə 9 baldan yuxarı intensiv hava axınlarının baş verməsi ehtimalı yoxdur. Amma dünyada yer səthi üzərində aktiv hava axınının ölçülmüş maksimal sürəti 416 metr bölək saniyə olmuşdur. Bu da kilometr saatla təqribən 400 kilometr saada gəlib çatır. Amma su səthi üzərində intensiv hava axınları daha yüksək olur, yüksək qiymətə malik olur. Və Atlantik okeanı üzərində ölçülmüş küləyin maksimal sürəti 400 metr bölək saniyəni aşıb. Amma Azərbaycan Respublikası ərazisinə belə tipli intensiv hava axınlarının düşmə ehtimalı az olsa da 31, istisna hallarda 35-40 metr bölək saniyə intensiv hava axınlarının ölkəmizin ərazisinə keçməsi mümkündür. Dolu kristal buz qatlarının, kristal buz deyək ki, hissələrinin
yağması nəticəsində meydana gələn amildir. Dolunun ölçüləri buzun xətti ölçüləri ilə müəyyən edilir. Dolu halda dolu adlanır ki, o kristal buzların ölçüləri 5 mm və daha yuxarı olsun. Ümumiyyətlə, ölçülən dolu dənəciklərinin xətti ölçüləri 5-55 mm aralığında olub. Dolunun maksimal kütləsi isə 2 kilogram, bir dolu dənəciyinin maksimal kütləsi isə ölçülən kütləsi 2 kilogram ətrafında qiymətləndirilir. Ölkəmizin ərazisində dolular əsasən dağlıq rayonlarda baş verməsi ehtimalı mövcuddur. Bu da dolunun baş verməsi yaşayış sahəsinə, o cümlədən təsərrüfatçılıqda, bitki təsərrüfatçılığında çox böyük ziyanlarla müşahidə olunur. Növbəti göy gürültüsü, şimşək və ildırımlar. Burada şəkildə də sizə bir neçə demək, ildırım düşməsi və göy gürüldürməsi nəticə, göy gürüldəməsi nəticəsində şimşəklərin çaxması nəzərinizə çatdırılır. Proses nədir? Proses müxtəlif yüklü bulutlar arasında, o cümlədən bulutla yer arasında elektrik boşalmasıdır. Yəni bu proses özü özlüyündə bu fəsadlı prosesi yaradır. Bulutla bulud arasında elektrik boşalması prosesi nəticəsində şimşək çaxır. Bulutla yer arasında elektrik boşalmasında ildırım düşür. Və bu proseslər bu qısa qapanmada yüksək akustika ilə müşahidə olunur. Bu ara nəzərinizə bir şey çatdırım ki, bulutla bulud arasında elektrik boşalması zamanında saniyənin milyonda birində 30 min dərəcə selsi temperatur yaranır. Və bu qısa qapanma nəticəsində qaz ayrılır. Həmən qaz azon qazıdır. Bir sutka ərzində yer kürəsi üzərində müxtəlif məsafədə biz adətən 24 kilometrdən yuxarı məsafədə elektrik boşalma prosesini müşahidə edilən prosesləri görmürük. Onun nə səsini eşidirik və yaxud da ki, parlaqlığını müşahidə etmirik. Bir saniyə ərzində yer səti üzərində, yəni atmosferdə 100-110 qısa qapanma prosesi baş verir ki, nəticədə də azon qazının ayrılması ilə bəşəriyyətin qlobal istiləşmə prosesindən mühafizəsi təmin olunur. Növbəti fəlakət növümüz adlanır quraqlıq. Quraqlıq prosesi təsərrüfatçılıq üçün həddən artıq böyük fəsad törədir. Yəni, müxtəlif dönəmlərdə, təsərrüfat ilində, atmosferdə yağıntıların miqdarının az olması ilə bağlı olaraq, bitki məhsullarının istehsalı prosesində böyük problemlər yaranmaqla, əhalinin ərzaqla təminatında həddən artıq böyük problem yarada bilir. Əsasən, quraqlıqla bağlı olaraq, təsərrüfatçılıqda ən böyük ziyan görən ölkə Hindistan dövlətidir. Ki, quraqlıqla bağlı olaraq, istehsal prosesində, bitki məhsullarının istehsalı prosesində yaranan problemlər yekunda həmən məhsullar üzrə ölkənin ərzaq təminatına əsaslı mənfi təsir göstərir. Növbəti təbii fəlakətin xarakterinə görə təsnif etmişdik dəniz hidroloji təhlükəli təzahürlər. Bura aiddir tsunamilər və güclü dalğalar. Böyük su hövzələrində tsunami prosesini yaradan əsas səbəb okean dibində baş vermiş zəlzələ prosesidir. Həmən zəlzələ prosesi yerin səthində qabarmalar yaratmaqla üzərində olan su kütləsinə müəyyən dinamika verir ki, bu da tsunamilərin yaranmasına səbəb olur. Tsunami prosesi yaxın dönəmdə 2004-cü ildə İndoneziyada baş vermiş və böyük miqdarda tələfatla nəticələnən və maddi itkilərlə nəticələnən prosesi şərtləndirmişdir. Tsunamilərdən sonra güclü dalğalar, yəni bunlar da böyük su hövzələrində 2010-cu ildə Azərbaycan Respublikasında yaz aylarında intensiv yağıntıların düşməsi nəticəsində daşqın prosesi qaçılmaz oldu. Burada düzdür, sərhəddimizdə olan bəzi dövlətlərin də dırnaq arası müəyyən fəaliyyətini danmaq olmazdı. Amma 2010-cu təsərrüfat ilində Azərbaycan Respublikasına həmən dönəmdə
20 milyon manat Azərbaycan büdcəsinə zərər dəydi. Yəni həmin dövrdə dedikdə devalivasiyadan əvvəlki kursa görə bugünkü təqribən 50 milyon manatdan bir qədər artıq qismdə o qəbul edilməlidir. Daşqın prosesi yaradan səbəb intensiv yağışların yağması nəticəsində dağ çaylarında bol sulluğun yaranması və ölkəmizin müəyyən region ərazisinin müvəqqəti su altında qalması ilə müşahidə olundu. Amma daşqın təhlükəsi prosesi təkcə bu amillərlə bağlı deyil. Bilirsiniz ki, təsərrüfatçılıqda suyunu suvarma prosesinin normal icrası məqsədi ilə su hövzələri, su deyək ki, ambarları yaradılıb. Həmin ambarlar Azərbaycan Respublikasının müxtəlif istiqamətlərində yaradılır və təsərrüfatçılıq üçün lazım olduqda isə ondan istifadə edilir. Amma eyni zamanda bu yaradılmış süni ambarlar insan həyatı üçün təhlükəli xarakter daşıyır. Nədən? Ölkəmizin ərazisində istər ölkəmizin, istərsə də bəzi hallarda region dövlətlərinin elektrik enerjisinə təminatının icra edilməsi məqsədi ilə Kür çayı qarşısında çox böyük bir bənd vurulub. Bu adlanır Mingəçevir su bəndi. Mingəçevir su bəndində su tutumunun maksimal hündürlüyü 85 metrdir. Əgər Mingəçevir su bəndində hər hansı bir texnogen proses baş verirsə, o cümlədən təbiət hadisəsinin təsiri nəticəsində həmən su bəndini hüdudlandıran bənd öz dayanıqlığını itirsə, Kür çayı yatağı boyunca ətraf ərazilər 4 metr su altında qala bilər. Bax, daşqın təhlükəsinin birinci istiqaməti buradadır. İkinci istiqamət isə Xəzər dənizinin dibində təbii olaraq qabarma və çökmə prosesləri gedir. Dönəm-dönəm bu sikli proses deyir. Müəyyən dönəm qabarma gedir, müəyyən dönəm isə çökmə prosesi gedir. İndi əgər qabarma prosesi gedirsə, Xəzər dənizi öz su səviyyəsini qaldırırsa, demək mənsəbini orada bitirən dağ çaylarının mənsəb boyunca çay yatağında su kütləsinin hərəkət dinamikası aşağı düşür. Aşağı düşürsə bunun axıcılıq qabiliyyəti aşağı düşür. O baxımdan da bol sulu həmən çaylarda artıq daşqın təhlükəsi yaranır. Bax, ikinci istiqamətdə də təhlükəni bu istiqamətdən gözləmək lazımdır. Və heç kim zəmanət verə bilməz ki, Xəzər dibində zəlzələ prosesinin yaranması ilə bağlı böyük su kütləsi ətraf zonada daşqın prosesini yaratması. Bu proseslər adlanır hidroloji təhlükəli təzahürlər. Hidroloji təhlükəli təzahürlər. Növbəti təzahürümüz kənar çəkdi. Növbəti təzahürlərimiz üçünü birləşdirib bir istiqamətdə vermişik. Növbəti təzahürlər insanların infeksiyon xəstəlikləri. Bunlara epidemiyalar aiddir, ekzotik, xüsusi təhlükəli yolxucu xəstəliklər aiddir. Bax, bu günümüzlə səsləşən bir istiqamətdir. Yəni, insanların infeksiyon xəstəlikləri. Bunlar epidemiyalardır. Bir sıra təhlükəli viruslar mövcuddur ki, həmən təhlükəli virusların insanlar arasında yayılması, bugünkü günümüzdə də həmən məsələ ilə biz əyani olaraq üzbəyüz qalmışıq, insanlar arasında geniş yayılması, onun yolxuculuq xüsusiyyəti nəzərə alınmaq şərti ilə bütün cəmiyyət üçün böyük təhlükə yaradır. Bütün cəmiyyət üçün. Belə tip xəstəliklərin yayılması müxtəlif yollarla geniş yayıla bilir. Əgər bunun mənbəyi təbii mənbədirsə. İnşallah biz gələn mövzularımızda artıq bunun süni mənbələri, yəni bakterioloji silahlar haqqında da söhbət aparacaq. Amma bugün üçün biz təbii mənbə qismində həmən məsələni qəbul etməliyik. Və belə epidemiyaların meydana gəlməsinin bir sıra faktorlarla o genişlənə bilir. Yəni həmən viruslar, daşıyıcı viruslar hava su yolu ilə, hava toz yolu ilə, eyni zamanda xəstə insanların qarşılıqlı kontakt yolu ilə, virusların hopduğu əşyalarla kontakta getmə yolu ilə yoluxaraq çoxsaylı insanlarda törədici xəstəlik yaradır və onları çirkli subyektlərə çevirə bilir.
Heyvanlar arasında, kənd təsərrüfatı heyvanlar arasında yaranmış yoluxucu xəstəliklər də insanlarla analoji xüsusiyyətdədir. Geniş miqyasda yayılmış kənd təsərrüfatı heyvanları arasındakı yoluxucu xəstəliklər adlanır epizootiyalar. Amma bu məsələ bir qədər qısa ərazini əhatə edirsə, o adlanır enzootiyalar. O cümlədən kənd təsərrüfat bitkilərində də xəstəlik və zərərvericilərin meydana gəlməsi birinci, əgər bitki aləmi ilə bağlıdırsa, bu xəstəliklər, törədici xəstəliklər, bu da müxtəlif növ bitkilərdə müxtəlif tipik xəstəliklərin meydana gəlməsi ilə müşahidə olunur. Məsələn, buğdalarda yaranan pas xəstəliyi, o cümlədən deyək, çəltikdə yaranan, düyüdə yaranan göbələkçilik xəstəlikləri, bundan əlavə deyək ki, kartofçuluqda yaranan fitoftoza xəstəlikləri və s. bunlar törədici xəstəlik olmaqla, bitkilərin yekun məhsullarının aşağı salmaqla gözlənilən məhsul istehsalına imkan vermir. Həmçinin bitki zərər vericilərinin də geniş yayılması bu sahə üzrə böyük problem yaradır. İndi biz təbii xarakterli fövqəladə halları yekunlaşdıraraq keçirik növbəti sualımıza. Yəni, texnogen xarakterli fövqəladə hallar. Texnogen xarakterli fövqəladə hallar qəzalardır, yanğınlardır və partlayışlardır. Qəzalar. Qəza faktoru, yəni texnogen mənşəli fövqəladə hallar əsasən insan amili ilə bağlıdır ki, qəza prosesi mürəkkəb texnologiyaların tətbiqi nəticəsində işləyən istehsalat prosesində texnoloji şərtlərin pozulması ilə qəza vəziyyətinin yaranması təkcə həmən texnoloji şəraitin tətbiq edildiyi istehsalat müəssisəsi üçün deyil, böyük miqyasda ərazidə həddən artıq böyük təhlükələr törədə bilər. Nəzərə alsaq ki, Azərbaycan Respublikasının yaxın ətrafında, yəni Hayastan dövlətinin ərazisində yerləşən Mesamor Atom Elektrik Stansiyası mövcuddur. İstehsalat prosesində hər hansı kənar çıxma nəticəsində qeydə alınmış bu tipli qəza sonrakı proseslərlə Azərbaycan Respublikası üçün də böyük təhlükə törədə bilər. Həmçinin ölkəmizin ərazisində də qəzaların ehtimal olunduğu bir sıra istehsalat müəssisələri mövcuddur. Hansı ki, sonradan o nəinki istehsalat müəssisəsinin, eyni zamanda onun yerləşdiyi məkan və yaxın ətraflarda insan amili üçün çox böyük təhlükə törədə bilər. Bunlar deyək ki, ölkəmizin Sumqayıt şəhəri kimya istehsalı texnologiyalarının tətbiq edildiyi sənaye müəssisələrinin işlək yeridir. Əgər kimya istehsalı texnologiyasında hər hansı bir qəza prosesi baş verərsə, atmosferə yayılmış kimyəvi zəhərli maddələr çoxlu sayda insanların zəhərlənməsi ilə müşahidə olunmaqla dövlət qismində böyük təhlükə qarşısında vətəndaşları qoya bilər. Yanğınlar. Yanğınlar tipinə görə müxtəlif yerə bölünür. İndi ümumiyyətlə yanğına bir qısa tərif verək. Yanğın idarə olunmayan alov kütləsinə deyilir. Əgər alov kütləsi idarə olunursa, bu yanğın deyil. Amma insan nəzarətindən çıxdısa, artıq yanğındır. Yanğınlar tipinə görə üç yerə bölünür. Birincisi adlanır obyekt yanğınları. Yəni biz kənd təsərrüfat istiqamətindən məsələyə yanaşırıq. Birincisi adlanır obyekt yanğınları. İkincisi adlanır meşə yanğınları. Üçüncüsü adlanır çöl, düzən, səhra yanğınları. Obyekt yanğınları. Obyekt yanğınları hər hansı bina və konstruksiyada baş verən yanğınlara deyilir. Qısa olaraq nəzərinizə çatdırım ki, həmin obyekti təşkil edən elementlərin xarakterindən asılı olaraq, yanğın müxtəlif kateqoriyalarda baş verə bilər. O, A, B, C və D kateqoriyasına bölünür. A tipi nədir? A tipi yanan konstruksiyanın çözərmə və çözərməyən kütləyə malik olması ilə xarakteriz olunur və A1 və A2 sinifinə bölünür. Deyək ki, yanan bina və konstruksiyanı təşkil edən elementlər içərisində çözərən element qismində ağac məmulatları mövcuddur. Onda əgər bu bina və konstruksiyada yalnız yanan elementlər bu tipə aiddirsə, bu yanğın kateqoriyası adlanır A kateqoriyaları. A kateqoriyası olan yanğınlar. Əgər yalnız ağaçdan ibarət isə o A1. Amma A2 o halda adlanır ki, sintetik məmulatlardan ibarət olan və çözərmə qabiliyyəti olmayan konstruksiyadan ibarət olan yanğınlar. B kateqoriyalı yanğınlar artıq burada maye kütləsinin yanması ilə yaranan proseslərdir. Bu da iki hissəyə bölünür. B1 və B2. B1 suda həll olmayan
yangına meyilli maye kütləsinin yanması ilə müşahidə olunan proseslər nəzərə alınır. B1. Suda həll olmayan nədir? Bunlar müxtəlif yanacaq mayələridir. Yəni benzindir, kerosindir, neftdir və s. Bir də var suda həll olan, bura spirti desək yetərlidir. Yəni bu suda həll olan, amma maye kütləsinin yanğını ilə müşahidə olunan prosesdir. S kateqoriyasına aid edilir qazların yanması, D kateqoriyasına isə qısa olaraq bu məsələni də yekunlaşdıraq, metal yanğın prosesi D kateqoriyasına şamil edilir. İndi biz keçək ikinci hissəyə, kənd təsərrüfat yanğınları. Kənd təsərrüfatında meşə yanğınları. Meşə yanğınları ilbəil dünyada artır. Elə bir müasir statistikanı nəzərinizə çatdırım ki, 2019-cu ildə şimal qonşumuz Rusiya Federasiyasının ərazisində Sibirdə baş verən, tayqa meşələrində baş verən yanğın nəticəsində 43 min kvadrat kilometr ərazidə yanğın baş verib. 2020-ci ilin lap girişində Avstraliyada baş verən yanğınlarda 40 min kvadrat kilometr ərazidə yanğın baş verib. Təsəvvür edirsinizmi? Hər iki yanğının birgə cəmi Azərbaycan Respublikasının ərazisi deməkdir. Yəni birində 4,3 milyon kvadrat kilometr, milyon hektar ərazi yanıb, digərində isə 4 milyon hektar ərazi yanıb, külə dönüb. Meşə yanğınları yanğın tipinə görə bölünür 3 yerə. Birincisi adlanır yeraltı kök meşə yanğınları, ikincisi aşağı meşə yanğınları, üçüncüsü isə bütöv meşə yanğınları. Yəni buna yuxarı meşə yanğınları da deyirlər. Yəni aşağı yeraltı kök meşə yanğınları nədir? Uzun müddət ərzində ağaclardan kənarlaşmış xəzəl kütləsinin dərin qatlarından başlayan yanğınlar adlanır yeraltı kök meşə yanğınları. Yanğını yaradan səbəb isə nəmliyin kənarlaşma intensivliyinin yüksəlməsidir. Görürsünüzmü? Qlobal istiləşmə prosesi meşə yanğınlarında əsas arqument kimi ortalığa qoyulur. Nədən? Çünki xəzəl kütləsinin quruma intensivliyi atmosferdə mövcud olan temperaturun yüksəlməsi ilə qaçılmaz olur və yekun nəticədə intensivlikdə buxarlanacaq maye kütləsi səthə çata bilmədiyinə görə nəmli kütlənin toqquşması hesabına dərin qatlarda sürtünmə istiliyinin meydana gəlməsi intensivliyi artır. O baxımdan da xəzəl qatlarının dərin hissələrində artıq yanğın prosesi başlanır. Aşağı meşə yanğınları ağacın aşağı gövdəsini və budaqlarını əhatə edən yanğınlara deyilir ki, belə yanğınlar, ümumiyyətlə nəzərinizə çatdırım ki, yanğın intensivliyini yüksəldən və onu azaldan atmosferdə mövcud olan hava axınının təsiridir. Yəni, küləyin sürətidir. 10 metr bölə saniyə havanın təsiri nəticəsində, hava sürətinin təsiri nəticəsində aşağı meşə yanğınlarının inkişaf etmə sürəti 0,8-1 km saatə qədər yüksələ bilir. Yuxarı bütün meşə yanğınları isə bütün meşə elementlərini əhatə edən yanğınlara deyilir. Yəni, meşədə bütün elementlərin yanması ilə müşahidə olunan proseslərdir. Və bütün meşə yanğınları çox təhlükəlidir. Nədən? Çünki yanğının ön cəbhəsində yanğını idarə edən konvensiya kolonkası yaranır. Həmən konvensiya kolonkasında temperatur 3000 dərəcə selsiyə qədər yüksəlir. Və bu temperatur sahəsinə, o istilik seli zonasına təsir etmək mümkün olmadığına görə belə yanğınların aradan qaldırılması, onun söndürülməsi öz-özlüyündə böyük təhlükə törədir. Meşə yanğınlarının söndürülməsi üçün İki üsul mövcuddur. Yanğın söndürücü vasitələrinin yanğın söndürülməsi, ikincisi təhlükəsiz zolağın yaradılması ilə yanğının lokallaşdırılması. Yanğın söndürücü elementlərin tətbiqi ilə yanğının söndürülməsi üçün istər yer üstü nəqliyyat vasitələrindən, istərsə də hava nəqliyyatı vasitələrindən istifadə edilir. Amma təhlükəsiz zolağın yaradılması yanğının hərəkət istiqamətində yanğına meyilli elementlərin təmizlənməsi ilə en zolağın yaradılmasıdır. En zolağın eni isə, yəni bu təhlükəsiz zolağın eni isə yanan meşə elementlərinin hündürlüyündən asılıdır. Zolağı əgər yaratmaq mümkündürsə, meşədə yanan elementlərin hündürlüyünün 1,5 əmsalı qismində demək, məsafə müəyyən edilməlidir. Deyək ki, yanan ağacların maksimal hündürlüyü əgər 6 metrdirsə, təhlükəsiz zolağın eni ən azı 9 metr təşkil etməlidir. Çöl, düzən, səhra yanğınları isə
Kənd təsərrüfat bitkilərinin əkilib becərildiyi və yaxud da ki, uzun müddət əkilib becərilməyən sahələrdə baş verən yanğınlara deyilir. Belə yanğınların da söndürülməsi üçün, sözsüz ki, qısa olaraq bu məsələləri deyiləm, belə yanğınların da söndürülməsi üçün sözsüz ki, yeganə üsul təhlükəsiz zolağın yaradılması ilə əldə olunur. Növbəti planda nəzərdə tutulan mövzumuz ekoloji xarakterli fövqəladə hallardır. Ekoloji xarakterli fövqəladə hallar müxtəlif vəziyyətlərin meydana gəlməsi ilə yarana bilər. Birincisi, yerin vəziyyətinin dəyişməsi, bu torpaq eroziyasının və yaxud da ki, yeraltı süxur qatları arasında olan bəzi elementlərin torpaq səthinə çıxması ilə onun assimilasiya edərək havada həll olması ilə bağlı ekoloji tarazlığın pozulmasına gətirib çıxarır. Növbəti atmosferin tərkibinin dəyişməsi. Yəni, bilirik ki, insan tənəffüsü üçün labid olan komponentlərdən ibarət olan atmosfer kütləsində bəzi qaz qarışıqlarının hədsiz dəyişməsi insan tənəffüsü üçün problem yarada bilər. O da ekoloji xarakterli fövqəladə hal hesab olur. Hidrosferin vəziyyətinin dəyişməsi, yəni suyun tərkibinə düşən zəhərli maddələrin miqdarının artılması ilə bağlı ekoloji xarakterli fövqəladə hal qaçılmaz olur. Və axırıncısı, biosferin vəziyyətinin dəyişilməsi ilə ekoloji xarakterli fövqəladə hallar meydana gəlir. Və sonuncu bənd sosial, siyasi və hərbi siyasi xarakterli hallardır. Bunlar istər sosial istiqamətli, istərsə də hərbi və hər ikisində də siyasi istiqamətli fövqəladə halların meydana gəlməsi ilə müşahidə oluna bilər. Birinci hal, kütləvi sosial narazılıqlar, yəni kütləvi surətdə sosial narazılıqlar birinci kateqoriya, yəni sosial-siyasi fövqəladə xarakterli hala aid edilir. Silahların qarət olunması bəzi hallarda sosial partlayışlar nəticəsində insanların hərbi hissələrdən silahları qarət edərək qanun çərçivəsindən kənarda etdiyi hərəkətlərlə fövqəladə, xarakterli fövqəladə halları yaradırlar. Kütləvi qırğın silahlarının tətbiqindən yaranan narazılıqlar. Və indi biz gələcəkdə kütləvi qırğın silahlarının kateqoriyası üzrə məsələlərə keçəcəyik və bilirsiniz ki, bəri başdan deyim ki, bu məsələ istər növə silahı ilə bağlıdır, istər kimyəvi silahlarla bağlıdır, istərsə də bakterioloji, bioloji silahlarla bağlıdır. Bu da insanların normal yaşayış fəaliyyətində problemlər yaratdığı üçün daxili narazılıqların qalxması hesabına demək, fövqəladə halın meydana gəlməsi qaçılmaz olur və sonuncusu isə əhalinin hərbi qarnizonlara hücumu, yəni başı pozuq əhalinin idarə edilməz kütlərin hərbi qarnizonlara hücumu nəticəsində bunu bir növ biz hərbi çevriliş adlandıra bilərik və bu prosesin baş verməsi ilə fövqəladə halların yaranması meydana gəlir. Bugünkü mövzumuz barəsində bu qədər. Sözümün əvvəlində dediyim kimi, ümid edirəm ki, çox yaxın vaxtlarda biz əyani formada Aqrar Universitetin auditoriyalarında mühazirələrimizi davam etdirə biləcəyik. Sualı var mı? Sual yoxdur. Sağ olun, uğurlar diləyirəm.